Sumqayıt şəhərində 17 iyun tibb işçilərinin peşə bayramı ilə əlaqədar tədbir keçirildi. Tədbiri giriş sözü ilə açan Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov tibb işçilərini peşə bayramı münasibəti ilə təbrik edərək onlara insanların sağlamlığı keşiyində ayıq sayıq dayanmağı arzuladı. Zakir Fərəcov öz çıxışında qeyd etdi ki, möhtərəm prezident İlham Əliyevin diqqət və qayğısı ilə respublikada müasir tibb mərkəzləri açılır, köhnə tibb ocaqları yenidən bərpa olunaraq müasir avadanlıqlarla təmin olunur. Səhiyyə sisteminin inkişafı bu sahənin maddi-texniki bazasının, kadr potensialının gücləndirilməsi və infrastrukturun yeniləşdirilməsi daim diqqət mərkəzində saxlanılır. Şəhər rəhbəri vurğuladı ki, ümummilli lider Heydər Əliyevin müəyyənləşdirdiyi strateji siyasət kursunu layiqincə davam etdirən, Prezident İlham Əliyevin həyata keçirdiyi sosial siyasət nəticəsində dövlət büdcəsindən səhiyyəyə ayrılan vəsait ildən ilə artırılıb ki, bu da tibb müəssisələrinin fəaliyyətinin yaxşılaşdırılmasına, ümumilikdə tibb xidmətinin çağdaş tələblər səviyyəsinə qaldırılmasına yeni imkanlar açıb. Müstəqil respublikamız ötən illərdə səhiyyə sahəsində bir çox uğurlara imza atıb. Həyata keçirilən dövlət proqramları müvəffəqiyyətlə davam etdirilir, səhiyyənin proqram maliyyələşməsi prinsipi tətbiq olunub. Respublika Prezidentinin təşəbbüsü ilə son illər ərzində Səhiyyə Nazirliyi tərəfindən ən vacib sahələr üzrə dövlət proqramları hazırlanıb. Zakir Fərəcov bildirdi ki, ölkədə aparılan geniş miqyaslı islahatlar göstərir ki, milli səhiyyə sistemimiz sürətlə müasirləşir, vətəndaşlarımız dövlətin yaratdığı tibb xidmətdən yüksək səviyyədə yararlanır. İcra hakimiyyəti başçısı həkimliyin nəcib peşə olduğunu, insanların sağlamlığını qorumaq, onlara ömür bəxş etmək, yaşatmaq müqəddəs və şərəfli bir vəzifə olduğunu qeyd etdi. Digər çıxış edənlər vətəndaşların səhhətinə göstərilən qayğıdan danışdılar. Bildirildi ki, Azərbaycan dövləti həm bugünkü, həm də gələcək nəsillərin sağlamlığının təminatçısıdır. Tədbirdə əhalinin sağlamlığı keşiyində dayanan tibb işçilərindən bir qrupuna Sumqayıt şəhər icra hakimiyyəti başçısının fəxri fərmanları təqdim olundu. Tədbir konsert proqramı ilə davam etdirildi. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.